və gedir. Gedir. Və yaxud gedəndir mənası da var. Zəhibətun mənası gedəndir və yaxud gedir də demək olar. Bu ismi fail olduğuna görə belə tərcümə olunur. Əl-müdərrisətu. İndi biz demək istəyirik, iki müəllimə gedir. Əl-müdərrisətəni. Müdərrisətin sonuna ən şəkilsi artırırıq. Zəhibətunun da sonuna, bu inşallah ismi cümlə dərslərində bunları daha geniş şəkildə izah edəcəyik. Zəhibətəni iləl beyti. İki, demək, qadın müəllimə evə gedir. Sonra biz desək ki, müəllimələr evə gedir. Əl-müdərrisətunun cəmi əl-müdərrisətudur. Əl-müdərrisətu cəmdə, bax burada yazacağıq. Zəhibətun, bax bunun cəmi olacaq zəhibətun iləl beyti. Demək, qadın müəllimələr evə gedirlər. Əl-muslimu saimun fi Ramadan. Demək, müsəlman, əl-muslimu saimun fi Ramadan. Müsəlman Ramazanda neynir? Oruç tutur. Desək, iki müsəlman oruç tutur. Deyirik, əl-musliməni saiməni fi Ramadan. Bax, burada qeyd edirik. Əl-musliməni, demək, saiməni fi Ramadan. Əgər desək ki, müsəlman